Son vaxtlar ictimaiyyətdə tez-tez qulağına xaç şəklində sırğa, sinəsinə boyunbağı taxan yeniyetmə və gənclərlə rastlaşırıq. Xristianlığın simvolu sayılan xaç şəklində aksesuarlardan istifadə yeni nəsil arasında sanki bir trendə çevrilib. Bəzən tanınmışların da bu cür aksesuarlardan istifadə etdiyinin şahidi oluruq. Onların bəziləri buna sadəcə aksesuar kimi yanaşdığını, görünüş xətrinə istifadə etdiyini bildirir və yaxud müasirliyi əsas gətirir. Bəs müsəlmanın xaç formasında sırğa, boyunbağı taxması nə dərəcədə doğrudur? Məsələnin kökündə hansısa gizli missiya izi axtarmaq olarmı? Mövzu ilə bağlı millət vəkili Fazil Mustafa yeni müsabata danışıb. Bu cür aksesuarlardan istifadəni o qədər də anlamlı hesab etmirəm. Amma gənclərin fərqli yanaşması var. Məsələn, gənclər boyunlarından xaç deyil, Quran assalar, ağıllanacaqlar və yaxud ağıllı görünəcəklər. Əlbəttə ki, bu bir modadır və cəmiyyət də hər zaman bayağı modalara meyilli olub. Məsələn, görsəniz ki, gənclər aksesuar kimi kitab daşıyırlar, buna əlbəttə ki, təəccüblənərsiniz. Yəni, kitab daşımaq Azərbaycan gənci cəmiyyəti üçün bir qədər təəccüblüdür. Xaç asma sadəcə gənclərin moda ilə ayaqlaşması ilə bağlıdır. Burada hansısa ideya görmürəm. Gənclər sadəcə maraqlı görünmək üçün sadə, primitiv yola əl atırlar. Gənclik dövründə belə şeylər olur. Ona görə də gənclik dövründə hər şeydə davranışda məna axtarılmaz. Sadəcə gənclərin elmlənməsi istiqamətində işlər aparmaq lazımdır. Bu zaman onlar daha yaxşı davranışlar nümayiş etdirəcəklər. Bu cür bayağılıq təkcə aksesuarlarda deyil, başqa sahələrdə də, məsələn, musiqidə də var. Gənclərin əksəriyyətinin dinlədiyi musiqiyə diqqət edəndə bunu görmək olar. Ona görə də belə şeyləri çox da narahatçılıqla qarşılamaq lazım deyil. Gənc yazar Tural Turan bu cür halların neqativ qarşılanmasının əleyhinə olduğunu bildirib. Stat, fikrimcə kimə necə yaxşıdırsa, xoşdursa o cürdə aksesuarlardan istifadə edir və etsin. Məsələn, əgər müsəlman gənc xaç formasında aksesuar taxırsa, bunu ancaq tolerantlıq kimi qəbul etmək olar. Niyə buna neqativ yanaşmalıyıq? Dini ekspert Kənan Rövşanoğlu isə məsələyə bu cür münasibət bildirib. Xaç, xristianlığı simvolizə edən bir atributdur. Yəni, bu atribut İsa Peyğəmbərin çarmıxa çəkdiyini əks etdirir. Bununla da xaçı üzərinə taxan adam özünü xristian kimi təqdim edir. Doğrudur, bir çox hallarda gənclər, yeniyetmələr fərqinə varmadan hansısa filmin təsirindən bunu aksesuar kimi qəbul edir. Amma qeyd etdiyim kimi, xaç işarəsi sırf xristian simvoldur. Bunun üçün də xaç taxan şəxsdən onun hansı məqsədlə istifadə etdiyini soruşmaq lazımdır. Bəlkə də şəxs dinini dəyişib və yaxud məqsədi olmadan aksesuar kimi istifadə edir.